Sədarbay, demək, çox maraqlı xəbərlərdən biri də var. YouTube Vladimir Putin'in təbliğatçısı olan Vladimir Salavyovun Salavyov Live kanalını bloklayıb. Kanalın bütün videoları da silinib. YouTube yazır ki, kanalın fəaliyyəti xidmət şərtlərini pozduğuna görə dayandırılıb. Salavyov Putin siyasətinin qatı təbliğatçısı və tərəfdarıdır. Axı ah, salabıyırsınız ki, bu YouTube'dur filan da, bunlar həm də bu sadəcə belə də ki, dünyanı bu eee e, telefonların, kompüterlərin monitoruna yığan bu sistemlər tətbiq olub. Bunlar e, həm də indi oralar da axı onların öz maraqları var. O, YouTube-da oturanlar, o YouTube-u məsələn, kimi fəaliyyətini təmin edən dövlətlər var filan. Təbii ki, qərb ölkələri, indi Amerikada səhsən burda. Yəni Amerikanın fəaliyyətli olan prezidentinin bütün kanallarını bağlayan o, o belə dadlı tərcilatlı qurumlar, Salavyovu dönəndən bağlayır. Salavyo kimdir ki? İndi yani və belə sən o, o hər kəs öz əkdiyini e, biçər. Bax o deyir, rüzgar açəndə mütləq fırtına biçəcək. Bu Salavyo efirlərdə çox meydan suladı, çox rüzgar gətirdi. Ənində son anda fırtına əsməli idi bunun üçün. Əslində e, sildilər o hamısını yox elədilər çıxdı getdi. Bundan sonra Salayev nə olacaq? Salayevin həm də bu normal efirlərə çıx çıxacaq halı yoxdur. Hətta bu dövlət e, kanallarına belə çünki o o sifəti o da bil saxlamayır. Yəni e, onları heç kim o qədər götürməz. En Salayev artıq demokratik iş gücü bitti. Hə? Qaldı getsin önündə şaqlarsın, nə bələ bu halda. Ona görə bir daha deyirəm Amerika'nın fəaliyyətli olan prezidentinin bütün qanulları bağlaya bilirsə, salav yox kimdir. Bitirdilər adam. Bəs salav yaxşıdır. Elə belə adamın fəaliyyəti bitsə yaxşıdır səndə. Təbii ki, o orada bizim adımızdan baxanda, bizim pəncərədən baxanda salav yox bizim üçün sadəcə düşmən deyil. Bizim ən qəribi, ən qaddar düşmənlərimizdə bir idi. O baxımından <laughs> bax o necədir düşmənimin düşmanına düşman qram dostluğudur da. Kim Salavyov ona lipso deyir. Əbizim e, üçün xoşdur, yəni Salavyovun başına bu işlər gəlməs. Çünki meydanı cən görəndə o meydan çəlaçı cən idi. Cür-cür-cürülür. O dünən çıxdaqmadı mı? Rahmən, mən nağıl, mən günahlı ammadır. İndi də bütün adamı qapaqdırlar, sildirər adam, adam yoxdur. Adam yoxdur. Heç kim də yatma düşməyəcək, nə Rusiyada, nə də dünyanın arasında. Salavyov, mən bilmirəm, hətta Rusiyanın nöqtasında indi mən biraz var adamlar da da Şiran Melila mesela şey de Rusyanın her yerine Vladivostok'tan tutun Kaliningrad'a kadar. Salavyo Ruslarda da hiç sevmediler. Bizdə də Salavyo'lar var da burada. Salavey idi. Bizimkilər hətta Salavey deyil. O Sarok adı nə deyirlər? Sırçın belə. Eee şimdi bu kadar Salavyo ki özünə para bizim jurnalistər var. Cəmiyyətdə kimə hörmət edir? Kimə hörmət eləyir? Bu ba, parmağımı indi at istemiyorum. Yine de her gün de bunların adını çekerim. Ne bileyim ama hamı da bilir de söhbet kimlerden gelir. Kim olarak hürmet edilir hiç bileceğim mi? Salam yollarımız, onun için. Bitti kurtardı. Sabah onları efirden atsınlar. Yani hakimiyete lazım olmasın. Bizim salam yollar değil ama. Sarokalarımız. Onlar kime lazım olacak?